Şimal bölgəsində bugün də qeyri-sabit yağıntılı hava hökm sürüb. Güclü leysan nəticəsində Qudyalçaya gələn sel Qubanın Küpçalqışlaq kəndini yolsuz və elektriksiz qoyub. Qudyalçaya gələn güclü sel fəsadlara səbəb olub. Quba rayonunun Küpçalqışlaq kəndinə giriş-çıxış məhdudlaşıb. Qudyalçaya gələn güclü sel çayın kənarları ilə bərabər Küpçalqışlaq kəndinin əsas yolunu keçilməz hala salıb. Eyni zamanda çayın kənarında olan yüksək gərginlikli elektrik xətləri daşıb. Nəticədə 400 nəfərdən çox əhalisi olan yaşayış məntəqəsi elektriksiz qalıb. İşıq yox. Yol yox, kəndə giriş bağlı. Neçə dəfə xəbərdarlıq olunur. Aidiyyəti orqanlara tədbir görülmür. Getdikcə yolub gəlib, yəni? Hə də, vaxt keçdikcə, quruntu, o çaydır, daş qatıdır. Su gəldikcə, çoxaldıqca yol tərəfə, necə deyirlər. Babağı da vaxtı ilə tökülən daşlardır. Əvvəl bənd qurulmamışdan. O da qabağın kəsib, suyu döndərib yol tərəfə. Piyadalı akın da acıdır, keçməyin. Belə kimi geçsə, bir-iki günə evlərə yaxınlaşacaq. Çox təhlükəlidir. Selin fəsadlarının aradan qaldırılması istiqamətində artıq işlərə başlanılıb. Hadisə baş verən əraziyə müvafiq dövlət qurumlarının əməkdaşları cəlb olunub. Nazirlər Kabinetinin göstərişinə əsasən, Bakıdan xüsusi texnikalar artıq Bakı şəhərindən çıxıblar, ayına gəlirlər. Kəndin elektrik enerjisi təminatı tam bərpa olmayacaq. Problem aradan qaldırılana qədər kənd üçün alternativ yol artıq o açılması istiqamətində işlər başlanılıb. Hazırda kəndə giriş-çıxışı təmin etmək üçün müvəqqəti alternativ yol hazırlanır. Elektrik enerjisində bərpası istiqamətində işlər görülür. Cəfər Talıb, Şəlalə Qaşırınova, ATV Xəbər, Quba.